üzərinizə aydın olsun deyirəm. Övladlarınız xoşbəxt olsun. Doğrudan da hər bir atanın, hər bir anamdan böyük arzudur ki, övladım böyütsün və bir gün onun toyunu görsün. Çoxdan da bu günün həsrətində olan Asim ataya da gözəl gün qismət olun. Sizi səmimi və qəlbdən təbrik edirəm. Övladlarınız xoşbəxt olsun deyirəm. Görücü Müslümanlar için kurulsun.